Gəncə Dövlət Universitetinin nəzdində Regional Kollecdə Novruz Bayramı münasibəti ilə tədbir keçirilib. Novruz gəlir, yaz gəlir adlı tədbirdə adət-ənənələr milli folklorumuzdan danışılıb. Novruzun əsrlərdən bəri sevə-sevə yaşadılan bayram olduğu vurğulanıb. Baharın gəlişini tərənnüm edən bayram tədbirində kollecin tələbələri mahnılar ifa edib, şeirlər söyləyiblər. Kösa, Keçəl və Bahar qızın çıxışları maraqla qarşılanıb. Xalqımız iki qat sevinç yaşayır. Həm Novruz bayramını, baharın, yazın gəlişi, həm də ki, bizim Azərbaycan Respublikasının torpaqları işğaldan azad edilib və dövlətimizin, Respublikamızın ərazi bütövlüyü təmin olunubdur. Bu münasibətlə biz hər kəsi ürəkdən təbrik edir, hər kəsə uğurlar və müvəffəqiyyətlər arzu edirik.